Merhaba, bugün gene Bakü'deyiz. Koronavirüsle ilgili sorularımız olacak. Bakü'de önlemler alınmakta. Sizce farklı önlemler alınmalı mıdır, yoksa bu önlemler iyi midir, kötü müdür diye cemaate soracağız. Hadi soralım. Bakü'de tüm reyanlar giriş çıkış bağlanıp, bununla ilgili ne fikirleşirsen? Şimdi bu tehlikesizliği tedbiriydi. Herkesin bu tedbire emel etmeye lazımdı. Dünenleri birinci hanım, Mehriban xanım da müraciət elədi xalqa ki, təhlükəsizlik tədbirlərinə əməl etmək lazımdır. Məncə bu görülən tədbirlər hər biri bizim təhlükəsizliyimiz içindir. Yəqin ki, siz Türkiyə təmsil edən bir mediyasınız, sizin ölkədə də vəziyyət bu vəziyyətdir. Bu dünya üzrə olan bir pandemiyadır, bizdən daxili bir proses deyil. Ona görə nə qədər əməl etsək, evdə, məsələn, mənim indi 5 dəqiqəli bir işim var. Mümkün qədər evdən çox çıxmamalıyıq, mümkün qədər İşlərimizi təxirə salmalıyıq, qonaq getməməliyik, gələn qonağa nəzakətlə gəlmə deməliyik. Düzdür, bizim biraz mentalitetdə bu yoxdur, amma mümkün qədər bunları uzaq eləməliyik. Hər bir şey öz təhlükəsizliyimiz üçündür. Rayonlarda giriş-çıxış bağlıdır. Rayonlar yox, Bakıya giriş bağlıdır. Bakı, Sumqayıt, Abşeron. Yəni, virusa görə bağlıdır. Sizcə bu virusla ilgili başqa önləmlər alınmalı mıdır? Alınıb yəni, bircə qalıb ki, təkcə karantin evdə oturmaq, yəni hər şey alınıb, bir metro qalıb, bir də ki, karantin qalıb ki, yəni evdən bayra çıxmamaq, yəni başqa, yəni, bacardıqları qədər, biz də bacardığımız qədər qorunuruq. Məncə bu yaxşı şeydir, bu olmalıdır, oca yəqin hökumət bilər, neynəmək lazımdır, biz bilmək. Sizin bir fikriniz var mı? Bu fikri ancaq bilən adamlar verə bilər, hər kəsin öz işi var, yəqin ki, nə eləyirlərsə bizim xeyrimizə eləyirlər. Yəni bunu başqa cür fikirləşmək lazımdır. Bilmirəm mən bunu, bilmirəm. Nəvlim, dövlət yəni bizdən daha yaxşı bilər. Yəni onlar... Peki koronavirüsün əngəlləməsi üçün başqa nələr yapılmalı sizcə? Yəni deyəcəm maskanın istifadə olunmağı. Yəni özüm də taxmamışam, ona görə də bilmirəm. Çünki maska yox ülkədə. Yox, var, prosta şey eləmirlər də. Heç nə. Mən valla 6 tane aptaya geziyorum mesela, hiç yok yani maske falan. Ancaq reyonlarda var maske fazla. Düzdür, hiç soruşmamışam, böyük ehtimal yoxdur, ona görə soruşmuram. Spirt de onu kimi. Sizə nədən apteklərdə maske yox? Mesela ihtiyaç olan bir şey nədən ülkədə yox? İhtiyaç olmadığında var, amma ihtiyaç olduğunda yox, nədən? Yani biznes, yani adam alır. Misal, keçən səfər bir qrup saxlamışdılar. Yani almışlar, xaricə göndərirdilər. Yəqin... Amma durdurdular. Yəqin indi başqalar da vardı, bir dənə onlar deyil ki. Ara bağlanıb? Reyonlara girib çıxış bağlanıb Bakıda. Koronavirüslə bağlıdır, xanım. Sizə düzmü eylədilər, yoxsa səhv? Düz eləyiblər, düz eləyiblər. Yəni başqasına keçməsin də, bu da mən istifadə eləyirəm. Yəni lazımdır. Bu dövlət əmniyyətli, xalqın xeyrinə olan bir işdir. Yəni insanlar qoy yaşasınlar. Kitay, İtalya, Fransa, gedib Afrikaya da çıxıb. Olmaz. Deməli, belə olmalıdır. Çıxış yolları bağlandı. Bununla ilgili nə düşünüyorsunuz? Ancaq Rusça bilirəm, danışıram. Bakıda hamısı çox gözəldir. Biz də sanitar qaydalara uyğun olaraq Bakıda heç kim, görürsünüz, heç kimdə maska geyən yoxdur. İnşallah, cavanlar, tələbələr hələlik okulda da çalışmır. İnşallah 29-unda iş başlayacaq. Bizdə yenə də biz deyirik ki, informasiya verilib və hamısı tələbələr, insanlar, okullar açılan kimi, indi də dərslər gedir. Distant formasında istifadə edirik, dərslər gedir. Yəni, düz mü buluyorsunuz yolların bağlanması ilə ilgili? Bəli, düzdür. Niyə görə? Bəzi ölkələrdə sanitar qaydalara uyğun işini yapmırlar. Ona görə bizə də çox çətin olmasın. Daha çox İranda. Sizcə Bakı yapıyor mu pensiyon? Mesela qaydalar uyuyor mu? Bəli, bəli. Çox gözəl olur. Görürsünüz də, ərzaqlar hamısı doludur. Marketlərdə insan çox deyil. Kim nə gərəkdir gedib alıb, ərzaqları gedib evlərinə pişirib yeyirlər. İnşallah yaxşı olar Allahın köməyinə. Fikirləşirik ki, çox düzgün addımdır. Sizcə farklı önləmlər alınmalı mıdır? Yəni bu nə deməkdir? Bunu izah edin. Başqa nəyə ehtiyac var? Maskaya da ehtiyac var, amma əslində elə spirtlə belə də bu məhlullarla qorumaq daha xoş olar. Niyə kəndinizi maska ilə spirtlə qorumuyorsunuz peki? Çox da öz qorxmuram da, mən o qədər də qorxmuram. Çünki mən öz orqanizmə bələdəm, biraz
mini tilini deyiləm də, yəni çox da ürəyimə salmıram. Amma 65 yaş üstü daha riskli, yəni onlara daha çox düşüyor, yəni bulaşıyor. Yəni qorxuludur, hə, deməsiniz? Bəli, bəli. Qorxulu bütün dünyaya gələn bir bəladır da, indi Allah, birinci Allah qorusun, ikinci də bir yerdəki təbiblərimiz, həkimlərimiz, tezliklə o virusun çarəsini tapsınlar. Mənim fikrimcə bu koronavirus yoxdur. Yəni bir şayiət. Ondan qorxmaq lazımdır. Sizə koronavirus yoxmu? Başa düşdüm. Koronavirus yoxmu diyorsunuz yəni? Bəli. Mənim fikrimcə. Peki koronavirus yoxsa nədən bu qədər insan can verərdi? Bir dəqiqə. Əgərləri varsa da insanların iradəsi, insanların necə deyərlər, bir-birinə köməkliyi, mənəvi dəyərdən köməkliyi bunun qarşısını alacaq. Yəni, bunu qorxmaq lazımdır. Mən hər gün insanların içindəyəm, işə də gedirəm, yəni insanları da marifləndirirəm. Bundan qorxmaq lazımdır. Yəni, yəni bəşəriyyətə baxanda belə xəstəliklər çox olub. Amma şükür Allaha salamatçılıqdır. Biz yaşayırıq, inkişaf da edərik. Qaldı ki, giriş çıxışa. Dövlətimizin məqsədi budur ki, insanların bir yerə yığışmasının qarşısı alınsın ki, bu koronavirusdan, belə deyək də, yayılmasının qarşısı alınsın. Bu pis deyil.